Kur'an buyurur, ey iman getirenler, bir desteyle karşılaşarken möhkem durun ve Allah'ı çok zikredin, belki nicat tapdınız. Bu ayədə adı çekilen zikr, tekşidir zikri değildi. Əsil məqsəd daxili diqqət, Allah'ın lütflərini, köməklərini, izzətini, əzəmətini, bədələrini yada salmaqdır. Belə ki, İmam Sadiq buyurur, Allah'ın bəndələri üçün lazım bildiyi əməllərdən ən mühüm olan Allah'ı çoxlu yada salmaqdır. Halal da haramla rastlaşan zaman Allah'ı yada salmaqdır ki, əgər Allah'ın itaəti olarsa onu əməl etsin, əgər Allah'ın günahı olarsa onu tərk etsin. İman o zaman həqiqi simasına qovuşur ki, qəlbdə məskən salsın və insan bu imanına möhkəm, sabit qədəm olsun. Heç bir həyat küləyi onu titrədib yolundan azdırmasın. İman və salih əməl möminin iki qanadıdır ki, onunla beşli tərəf uçar. Bu qanadlar gərək möhkəm olsun ki, belə bir uzun səfərə çıxa bilsin və hədəfinə çata bilsin. Əks halda hər bir külək, yağış, tufan onu yolundan saxlayar və süqut etməsinə səbəb olar. İmanın möhkəm olmasının tək yolu isə Allahı çoxlu yada salmaq və ona itaat etməkdir. Hər kimin itaati çox olarsa, qəlbi daha çox müti olar. Qəlbi müti olan insanın imanı artar və möhkəmlənər. Deməli, iman üçün ən lazım şey sabit qədəmlikdir ki, onu da Allah hər bir zamanda və hər bir məkanda yada salmaqla əldə etmək olar. Bu ayədən çıxartdığımız nəticələr 1. İman üçün lazımlı şey sabit qədəmlik və möhkəmlikdir. 2. Biz gərək sabit qədəm olmağımızı Allahdan istəyək. 3. Hər nə qədər çətinliklər çox olarsa, Allahı yada salmaq ehtiyacı da çox olar. 4. Allahı dildə yada salmaq kifayət deyildir. Onu daxildən qəbul edib, qəlb dili ilə yada salmaq lazımdır. 5. Allahı yada salmaq hər bir sahədə qələbənin rəmzidir.